Yaz Yay mövsümündə xırda boynuzlu heyvanlar arasında ən çox rast gəlinən və yayılan infeksion xəstəliklər qarayara və dabaxtdır. Məsələ bunu nəzərə alın, Göranboy rayonunun baytarları təsərrüfatlarda bəslənən heyvanların vaksinasiyasına başlayıb. Göranboyda baytarlıq tədbirləri iri və xırda boynuzlu heyvanlar arasında aparılır. Aprelin ortalarından başlayaraq xırda boynuzlu heyvanlar Qara yara iri boynuzlular isə dabaq əleyhinə vaksinasiya edilir. Artıq 135 min baş xırda 34 min başdan çox iri boynuzlu heyvana peyvənd vurulub. Bundan başqa 40 min ev quşu Newcastle xəstəliyinə 3810 sahibli it isə quduzluğa qarşı vaksinasiyadan keçirilib. Kənd təsərrüfatı Nazirliyi yanında Aqra Xidmətləri Acətliyi tərəfindən görülən dərmanlar təsərrüfatlara soyuq zəncir rejiminə riayət edilərək termoçamadanlarda gətirilir yaz mövsümü ilə əlaqədar olaraq heyvanların dağa getməsini nəzərə alaraq işimiz daha da gücləndirilmiş şəraitində həyata keçirilir. Qonboy rayonunun baytarlıq idarəsində 18 baytarlıq sahəsi fəaliyyət göstərir. Hər bir hər biri kətlər üzrə xidmət göstərir. Hal-hazırda onların apardığı tədbirlər də epizodik tədbirlər planına uyğun həyata keçirilir. Dərmanların saxlanılmasında süksəncil sisteminə əməl olunması və profilaktik tədbirlər epizodik tədbirlər planına əsasən həyata keçirilir. Hal-hazırda epizodik turum sabitdir. Heç bir infeksiya xəstəliyi aşkar edilməmişdir. Yoron boyda 140 min baş qırda boynuzlu, 35391 baş iri boynuzlu, 1300 baş isə təxtirnaqlı heyvan bəslənir. Heyvanlarını yaylaqlara aparan təsərrüfat sahibləri baytar həkimləri tərəfindən təlimatlandırılır. Sözümü 150-yəqin çırdab e, bu heyvanım var, quzulu boynudur. Hə biz 9 başda ma, iri maldır, iri boynudur maldır. Sağ olsun e, baytarlıq idarəsi də vaxtı-vaxtında gəlib vaksinasiya deyəndə dabağını əyirlər, çiçəyini vururlar, qara yarasını vururlar. İndi yaz mövsümüdür, heyvan dağa çıxma, çıxması ilə əlaqədar olaraq doktorlar gəldilər, o qara yaranın 1 ay bundan qabaq vurdular. İndi də yenə də dabaq enəsini vurdular. Hamtının baytar həkimləri peyvəndləmə işlərlə yanaşı təsərrüfat sahiblərini heyvanların saxlanması, xəstəliklərdən qorunması, eləcə də yemləndirmə ilə bağlı da maarifləndirilir. Vaksinasiyanın bu ayın axırına kimi başa çatması nəzərdə tutulur. Elnur Vahidovlu, Ceyhun Elbirs oğlu, Caranboy